Rusiya Ukraynaya pilotsuz uçuş aparatları ilə hücum edib. Onu Kiyev ətrafında olmaqla Rusiyaya məxsus 40 dron serialləşdirilib. Eyni zamanda Rusiya Müdafiə Nazirliyi bir sıra istiqamətlərdə Ukraynaya məxsus 7 dronun vurulduğunu açıqlayıb. Bu arada Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciəti zamanı geyindiyi köynəklə diqqət çəkib. Belə ki, onun geyiminın üzərində Rusiya'nı yenidən kiçilt şüarı əks olunub. Bu laqab vid golavkoma Sirskogo. Ukrayna ordusunun başqomandiri Aleksandr Sirski cəfədən kursdakı əməliyyatlarla bağlı məruzə verib. Ən çox diqqət Donetsk vilayətinin çətin bölgələrinə yönəldilib askerlərimizin döyüş briqadamızın müttefiqlərin tədarükünə ehtiyacı var. Tərəfdaşlarımızın Ukraynanı NATO-ya dəvət etməyə qərarını təşviq etməkdə eləcə də müdafiə sistemimizin inkişafında birlliyə ümid edirik. Həmçinin Ukraynanın bu müharibədən mümkün qədər tez xilas olmasına imkan verəcəyi addımlar üzərində birgə işləməliyik.